Mayın 1-dən etibarən minik avtomobillərinin arxa, sağ, sol qapı şüşələrinə, yəni sükan arxasında yerləşmiş sürücünün kürəyindən arxada qalan şüşələrə sənaye üsulu ilə hazırlanmış jaluzlərin çəkilməsinə icazə verilir. Elə sürücülərin də böyük əksəriyyəti bu fürsətdən istifadə edərək bazara üst tutublar. Avtomobil aksesuarlarının satıldığı mağazaya üst tutan sürücülərin böyük əksəriyyəti gördüyünüz bax bu cür yerli istehsal olan pərdələrə üstünlük verirlər və satıcılar deyirlər ki, bu pərdələrin heç də xaricdən gətirilən pərdələrdən fərqi yoxdur. Çünki pərdələrin hər ikisinin, istər yerli olsun, istər xarici, materialları eynidir. Fərq isə ondan ibarətdir ki, bu pərdələr elə paytaxtda istehsal edilir. Satıcılar jaluzlərin görüntünü məhdudlaşdırmadıqlarını deyirlər. Onların sözlərinə görə əksər sürücülər kustar üsulla pərdə sifariş etsələr də onların bu istəkləri yerinə yetirilir. Bu pərdə neçə faiz görməni məhdudlaşdırır? Harasa 60 faiz. Harasa təxmini 60 faiz görməni məhdudlaşdırır. 60-70 faiz belə. Uyğun olaraq, standartlara uyğun olaraq ancaq onu istifadə edirik. O görüntünü tam olmayanları da tüntlər olur. Biz onlardan istifadə eləmirik. Nə də müştərilərə təklif eləmirik. Düzdür, müştərilər tələb eləyirlər, istəyirlər, ancaq biz onu istifadə eləmirik. Bəs pərdələrin qiymətləri neçəyə başa gəlir? 20-30 manat arasında dəyişir. Fərq var yoxsa? Elə o qədər fərq yoxdur. Biri var çox açıqdır. Bəzi damlar var, deyir məsəl üçün malaf çox açıq olsun. Bir də var bir balaca tünt. O da yəni o da standartlara uyğun olan şeylərdir. 30-40% tüntlü olur. Yəni, içəridə oturan adamı sadəcə olaraq rahat görmək olur. Yəni, maksimum tüntük nə qədər olur? Biz 30-40-dan yuxarı eləmirik. Yəni, iki tərəfə qoyanda 30-40% olur. O da ondan yuxarı ucə standartlardan qırağa çıxır. Ona görə də biz onu istifadə eləmirik. Nə də qustar üsulundan eləmirik. Sanayi üsulundan özünüz görürsünüz, tikirik. Əvvəllər bu Kitaydan gəlirdilər hazır. Biz həmin materialları vurmuşuq, həmin maşınqalarla, həmin şeylərlə burada hazır. Yəni, materialları özünüz gətirmişsiniz, təşkilləmişsiniz, burada istehsal edirsiniz. Bəli, bəli. Biz orada öyrənmişik, nə tər tikmək lazımdır, nə tər şeydir. Materialları gətirdik, çünki orada burada elə çox maşınlar var, onu oradan hamısını sifariş verib gətirmək olmur. Burada öz maşınların hər birinin ölçülərini götürürük, onun ölçüsündə hazır elib veririk. Bakı Şəhər Baş Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Vaqif Həsədov isə deyir ki, görüntünün məhdudlaşdıran pərdələrə rast gəlinərsə, həmin sürücülər yol patrul xidmətinin əməkdaşları tərəfindən cərimə ediləcək. Bu müddət ərzində kustar pərdələrlə təchiz edilən, plonkalarla örtülən, rəngli bu qələmun güzgü şüşələrlə təchiz edilən avtonəqliyyat vasitəsinin sürücüsü inzibati qaydada məsuliyyət daşıyır. Yəni, bu tipli avtomobilləri idarə edən sürücülər yol polisləri tərəfindən aşkarlanarsa, təbii ki, 150 manat məbləğində cərimə ödəməli olacaqlar. Qeyd edək ki, avtomobilin ön şüşəsinə, qabaq və arxa yan şüşələrinə plyonka çəkilməsi qadağandır. Avtomobillərin arxa qapılarının şüşələri üçün görüntünün məhdudlaşdırılması isə 60% nəzərdə tutulur. Məlumat üçün bildirək ki, havaların isinməsi ilə əlaqədar olaraq qəbul edilmiş standartlar mayın 1-dən noyabrın 15-nədək qüvvədə olacaq.